Bu qələbə adi qələbə deyil. Bəli, Bolqar mətbuatının da yazdığı kimi o Ludogorets futbolçuları Bolqarıstanda məşhur oldular. Yəni dırnaqarası məşhur oldular. Ölkə futboluna ləkə vurdular. 7-2 Avropa turnirlərində Ludogorets ev oyunlarında 7 gol buraxan ilk Bolqar komandası oldu. Belə bir yazı oxudum. Avropa Liqasında Ludogorets nə edirsin? Çıxışını yaza qədər davam etdirsə belə, yəni Avroliqada davam etdirsə, qapısında gördüyü 7 qolun ləkəsi əbədi olaraq qalacaq. Bolqarıstan klubu futbol üçün ayıbdır. Ludogorets klubu 28 illik tarixində ən böyük məğlubiyyətini aldı. Qarabağ isə ilk dəfə olaraq səfərdə ilk dəfə olaraq böyük hesablı qələbəsini qazandı. Ümumiyyətlə bizim klublar Bolqar klubları ilə çox da uğurlu çıxış eləmirdilər, amma bu qələbə onların hamısının üstündən bir xətt çəkdi. Qarabağ Azərbaycan futbolu tarixində qeyd elədiyim kimi Bolqarıstanda Avrokubokları tarixində qələbə qazandı. Açığı bu nəticəni heç nəinki Bolqarlar heç biz də gözləmirdik. Yəni heç kim deyə bilməzdi ki, Qarabağ gedib Ludogorets meydanında ona 7 gol vuracaq. Yəni heç bunu yuxumuzda da görə bilməzdik. Bakıdakı oyundan sonra Dermenciyev özündən razı halda Qarabağı məsləhət verməyi də unutmamışdı. Yəni bir qədər ağıllı oynasalar nəticə qazana bilərlər. Qarabağ Razqrad stadionundakı nəticə ilə ağıllı olduğunu bir daha sübut elədi.